Azərbaycanda 15 yaşlı qız qaçırılaraq təcavüzə uğrayıb. Bu barədə Xəzər televiziyasında yayımlanan və Xoşqədəm İdarət qızla aparıcılıq etdiyi səni axtarılan verilişinə çıxan Səadət adlı qadın məlumat verib. O bildirib ki, nəvəsi 45 yaşlı Əmi dediyi kişi tərəfindən qaçırılıb, təcavüzə məruz qalıb. Hazırda nəvəmi 30 yaşlı zamini ərə vermək istəyirlər. Mən də deyirəm ki, nəvəm oxuyub təhsil almalıdır. Qızın valideynləri evdədir. Valideynlərinin efirə gəlməməsi ekspertləri və aparıcını qəzəbləndirib. Nənə isə, əgər qızın valideynləri efirə çıxsa, 3 nəfərin həbs olunacağını bildirib. Qaçırılan tərəf barışıq olmağını istəyir. Nəvəm atasının əmisi nəvəsi tərəfindən qaçırılıb. Təsəvvür edirsiniz, nəvəm hansı vəziyyətdədir? Hətta qızım Mina intihar etmək istəyir. Qızın atasını yola gətiriblər, amma qızım həmin şəxsləri cəzalandırmağı istəyir. Mənə təzyiqlər edirlər ki, verilişə çıxmayım.